Salam dostlar, mən Arif Qərib. Yeni bir video ilə qarşınızdayım. Bugün sizə Azərbaycan Türk hökmdarı olan Nadir Şah Əfşar haqqında danışmaq istəyirik. Amma rəqəm və əfsanələrlə başınızı yormadım. Sovet dövründən qalma mənfi bir rəy var Şah haqqında. Onun adı seçiləndə insanları sanki bir vahimə bürüyür. Qəddar, oğlunun gözünü çıxardan, qanlar tökən bir hökmdar. Bu qədərmi? Bəs onun xidmətləri? Hazırsınızsa başlayaq. Təbii ki, torpaqlarını genişləndirmək istəyən bir hökmdar rəhimli olmamalıdır. Nadir Şah Əfşar da həmçinin. Avropa tarixçiləri tərəfindən Şərqin Napoleonu adlandırılan bu türk hökmdarı hər bir halda mənfi və müsbət xüsusiyyətləri ilə bir qəhrəmandır. Bəs niyə onun qəhrəmanlığından çox zalimlığından bəhs edilir bizlərə? Sovet vaxtında uzun müddət milli qəhrəmanların, sərkərdələrin deyil, qaçaq quldurun tarixlərini öyrədiblər bizlərə. Məsələn, bizim xalq Həcər övladıdır, Nigar övladı, Koroğlu övladıdır. Amma heç zaman imkan verməyiblər ki, deyək ki, biz türk övladıyıq, türk şahları bizim babalarımız olub və qonşu dövlətlər vaxtilə uzun müddət bizim hakimiyyətimiz altında olublar. Əlqərəz, hökmdarlarımız haqqında bizdə daha çox mənfi rəy yaradıblar. Tarix iki yerə bölünür. 1. Xalqların tarixi, 2. Hökmdarların tarixi. Əslində, xalqların tarixi zamanın axarına elə də böyük təsir göstərmir. Amma hökmdarların, şahların bir sözü, bir fərmanı ilə tarix də dəyişir, xalqlar da, mədəniyyət də, ərazilər də. Bax, belə hökmdarlardan biri də Oğuz tayfasına məxsus olan Əfşarların 40-lı qəbiləsinə mənsub olan Nadir Şahdır. Nadir savadsız və təhsil olmayan bir oğlan idi. 14 yaşına qədər anası və qardaşı ilə bircə yaşadığı Xorasanda çobanlıq etmiş və qoyun quzu otarmışdır. Onun əcdadları hələ Şah İsmail Xətai zamanında 16-cı əsrin əvvəllərində Azərbaycandan Xorasana köçürülmüşdür. Baxmayaraq ki, Xorasan İranın Fars vilayəti idi, bu adam Fars dilini pis danışır, ərəb dilini isə heç bilmirdi. Azərbaycan türkçəsinin sadə tərəkəmə ləhcəsində bəzək-düzəksiz danışırdı. Osmanlı Sultanı 1. Murada da məktubu türkçə göndərmişdi. Milli duyğusu olan bir hökmdar kimi Nadir Şah məktublarında Osmanlı və Azərbaycan-İran türklərini bir-birinə doğma hesab edirdi. Nadir Şah uşaqlıqdan ölənəcən çox mürəkkəb bir dövrdə yaşamışdır. Bu, Səfəvilər dövlətinin süquta uğraması ilə əlaqədar idi. 1. Piotr Həmədana qədər gəlib çıxmışdı. Bir tərəfdən İran və Ərəbistan yarımadası arasında yerləşən Hind okeanına gedən yol olan Hörmüz boğazı, yəni Çəngər körfəzi, Portuqaliyalılar tutmuşdular. Ölkənin o zamanki paytaxtı İsfahanı Əfqanlar işğal etmişdi. Osmanlılar da Təbrizi almışdı. Qalmışdı köhnə paytaxt Qəzvin və bir neçə şəhər. İkinci Təhmasibin adı Şah qalmışdı. Özü faktiki olaraq Şah kimi heç bir qərar verə bilmir, ölkəni bu bəladan çıxara bilmirdi. Qalibiyyətlərinə görə baş sərkərdə adını alan Nadir qanla gedən torpaqları qanla geri almaq istəyirdi. Heç bir danışığa vaxt sərf etmədən Çəngər körfəzinin bütün sahillərini Avropalılardan, Portuqaliyalılardan geri alır. Rəqibləri Bağdada qədər gedib sıxışdırır. Kərkücü və Süleymaniyəni geri alır. Bir güllə atmadan rusları Dərbənddən 200 km şimala sıxışdırır. Əfqanları darmadağın edib paytaxt və onun ətrafından qovur. Cənubi Azərbaycanı və onun yaxınlığındakı torpaqları Osmanlıların əlindən geri alır. Bütün bu hadisələr çox az müddətdə, cəmi 9 il ərzində baş verir. Çox qısa zamanda tam fərqli istiqamətlərdə olan bu qədər torpaqları azad etmək Nadir Şahın fenomenliyini, dahi sərkərdəliyi, fitri istedadı diplomatiyası sayəsində idi. 200 il ərzində Səfəvi şahlarının görə bilmədiyi işi, yəni Şah İsmailin rəhbərliyi ilə qızılbaşların yaratdığı böyük bir ərazinin parçalarını bir araya gətirdi, bərpa etdi, təzədən birləşdirdi. Beləliklə, Nadir Şah baş sərkərdə olmaqla dövlətdə idarə etmə demək olar ki, onun əlində idi. Öncəliklə, Şahı hakimiyyətdən uzaqlaşdırıb, azyaşlı son Səfəvi hökmdarı 3. Abbası hakimiyyətə gətirir və onun hamisi olur. Sonra isə 1736-cı ildə Muğanda keçirilən qurultayda güya ki, çoxsaylı təkidlə şah seçilir və tac qoyma mərasimi olur. Niyə güya? Çünki bu qurultayda Nadir Şah hakimiyyətdən o qədər imtina etmişdi ki, hətta bəziləri onun şah seçilməsinə qarşı çıxdılar və sonradan həmin etiraz edən şəxslər bir-bir yoxa çıxarıldı. Qurultaya gələn və səs verənlərə isə erməni və gürcü millətindən olan qul və kənizlərdən bağışlanırdı. Bu və bunun kimi hakimiyyət çevrilişləri bizim kimi sadə insanlar üçün qəribə görünə bilər. Amma tarix səhnəsində bu sadəcə canlı şahmat oyunundan başqa bir şey deyildir. Amma gəlin görək Nadir Şahın yalnız özünü hakimiyyətə layiq görməsinin səbəbləri nə idi? Bəs Nadir Şahın Azərbaycan türk tarixinə xidmətləri nə idi? Azərbaycanı tam birləşdirdikdən, bütöv halına gətirdikdən sonra Nadir Şah Əfşar ölkənin sərhədlərini böyütmək, imperiya yaratmaq fikrinə düşür. Əvvəlcə Əfqanistana yürüş edir, sonra Hindistana. Dehlini tutur, Buxara və Xarəzmi ələ keçirir. Hindistana sonuncu dəfə Əmir Teymur səfər etmişdi.
Dehliyə qədər girmiş, amma bütövlükdə Hindistanı ala bilməmişdi. Amma Nadir Şah Hindistanı ələ keçirir. O zamanki pulla ona hər il 700 milyon rupi xərac verirlər. Ödənizin həmin ismində dünyanın ən iri brilliantı sayılan Kuhinur, Nur dağı adlanan daş da vardı. Belə işlə bağlanan müqaviləyə görə Hind çayının sağ qolu, yəni qərb tərəfi bütövlükdə Əfşarlar dövlətinin ərazisinə qatılır. Bunu ilk dəfə Azərbaycanlı hökmdar edir. Yəni Nadir Şah Əfşara qədər heç bir şah birbaşa okeana çıxış yolu etməmişdi. Hindistan yürüşündən sonra Nadir Şah paytaxt Məşədə qayıtmır. Heratda dayanır, müharibə hazırlıqları görür və Çin sərhədinə dək indiki Orta Asiya ərazisini, Türkmənistanı tutur. Bundan sonra Məşədə qayıdır. Paytaxta qayıtdıqdan sonra Nadir Şah Rusiya ilə müharibə etməyi düşünür. Rus sarı ona bir məktub göndərir, gəl birləşək Osmanlı İmperiyasını birlikdə məhv edək deyir. Amma Nadir Şah, mən bir addım attım, Hindistanı tutdum, bir addım da atıb dünyayı tutaram deyir. Yəni, istəsəm sənsiz də Osmanlı tutaram, demək istəyir. Nadir Şah gəlib Terek çayının kənarında durur, Krasnodar vilayətinə az qalmış. O zaman ingilislər söz vermişdilər ki, ona kömək edəcəklər. Amma Nadir Şahın Rusiyaya hücum etməməsinin səbəbi Osmanlı sərhədlərindən narahatçılığı idi. Çünki Osmanlı Sultanı 1. Murad hücum etməyəcəyinə dair təminat vermirdi. 1738-ci ilin dekabrında Nadir Şahla Osmanlılar arasında bağlanmış müqavilədən sonra o, sultana məktub yazaraq türklərlə türkmanlar arasında doğmalıq olduğunu bildirir və özünü birmənalı olaraq ikincilərə, yəni türkmanlara aid edir. Burada bir şey qeyd edək ki, Nadir Şah danışıqları türk dilində aparırdı. Cağatay, şərqi türk ləhcəsində. Osmanlı Sultanı 1. Murad'a yazdığı məktubda Nadir Şah deyirdi, ya gəl birlikdə Rusiyanı tamamilə müsəlmanlaşdıraq, ya da təminat ver ki, şərq sərhədlərinə hücum etməyəcəksin. Və Osmanlı Sultanı buna təminat vermir. Bu həm də o zaman olur ki, Nadir Şah psixi sarsıntılar keçirmişdi. Oğlu ona sui-qəsd etmişdi. Dərbənddən 48 km aralıda oğlunu çadırına gətirir. Günahını sübut edib gözlərini çıxartdırır. Bu səbəb və digər tərəfdən Osmanlı Sultanının ona belə bir cavabı Nadir Şahı Rusiyanı almaq fikrindən daşındırır. Oğlunun sui-qəsdindən sonra ruhi sarsıntı keçirən Nadirin əsəbləri daha da korlanır. Bir-birinin ardınca daha artıq ölüm fərmanları verir. Təbii ki, Nadir Şahın xidmətləri çox böyükdür. Təkcə onun hərbi nailiyyətlərinə görə müasir İtaliya yazıçıları, 18-ci əsr tarixçiləri Nadir Şah Əfşarı Şərqin Napoleonu, 2-ci Makedoniyalı İskəndər adlandırırlar. Adı kimi özü də dünyanın nadir sərkərdələrindən olan Nadir Şah Əfşarın hərbi qüdrətinin ən üstün cəhəti o idi ki, qələbələrini bu günə qədər Azərbaycan tarixində heç kim təkrarlaya bilməmişdir. Ömrünün 37 ildən çoxunu xarici işğalçılara və daxili mərkəzləşdirilmiş hakimiyyətə tabi olmaq istəməyən əyanlara qarşı sərf edən Nadir Şah 120-dən çox müharibədə iştirak etmişdir. Ömrü boyu iştirak etdiyi müharibələrdə yalnız bircə dəfə uduzmuşdur. O da Topal Osmana, Bağdad uğrunda. Həmin döyüşdə Nadirin 105 minlik qoşunundan 100 mini həlak olmuş, cəmisi 5 mini sağ qalmışdır. Amma o təslim olmur. Təsəvvür edin, cəmisi 2 ay sonra 150 minlik daha güclü və nizami ordu toplayıb Topal Osmanla döyüşür və qalib gəlir. Ona əsir alır və başını kəstirir. Düşmənə arxadan zərbə vurmaq taktikasını Suvarovun adı ilə bağlayırlar. Amma əslində bu taktikanı ilk dəfə Nadir Şah tətbiq edib. Bağdad yaxınlığında Yangız istehkamı deyilən bir yer var. İlk dəfə Nadir Şah həmin istehkamı almaq üçün 5000 döyüşçünü düşmənin zənn etmədiyi yoldan göndərir. Yəni təsəvvür edin, Suvarovdan hardasa 77 il qabaq bu işi görüb Nadir Şah. Ümumilikdə Türk-Azərbaycan tarixində Nadir Şah Əfşarın gördüyü işlər çox böyük əhəmiyyət kəsb edir. Hərb məktəblərinin açılması, ilk gəmi qarma zavodlarının tikilməsi, müharibə üçün topların istehsalı, polad əritmə zavodları və s. bunlardan bir neçəsidir. Hərb tarixində Nadir Şah ilk dəfə olaraq kiçik həcmli toplar icad edib ki, bu topları dəvələrin belinə qoyar və toplar 360 dərəcə fırlanarmış. Nadir Şah Əfşar ölkənin iqtisadiyyatını yalnız hərbdə görürdü. Bu da onun səhvlərindən biri idi. Nadir Şah hakimiyyəti əl aldıqdan sonra mərkəzləşmiş dövlət yaratdı. Sərhədləri genişləndirdi. 1737 və 39-cu illərdə Əfqanistana yürüş etdi, Hindistanı tutdu. 42-ci ildə Buxara və Xarəzmə ilə keçirdi. Bütün bunlarla belə Nadir Şah mərkəzləşdirmiş idarə etmə sistemi yarada bilmədi. Əsas səbəbi bir aydan otura bilmirdi paytaxtda. Deyirdi, paytaxtım atın üstündədir. Nadir Şah haqqında təkcə Avropada 200-dən çox mənbə var, təsəvvür edin. Nadir Şahı qərb tarixçiləri Napoleon Bonaparte, Böyük Friedrich, Hannibal, Wellington, şərq tarixçiləri isə onu Makedoniyalı İskəndər və Əmir Teymurla müqayisə edirlər. Napoleon kimi Nadir sərkərdələrdən idi ki, bütün döyüşçülərini üzdən və adı ilə tanıyıb. Nadir Şah Əfşar keçmiş inzibati ərazi bölgüləri olan Şirvan, Qarabağ, Çuxursət və Təbriz bəylərbəyli işlərini ləğv edərək ilk dəfə Azərbaycan adı altında vahid inzibati bölgü yaradı.
ölkənin xristiyan təbələrinə çox dözümlə yanaşıb və onların azad etiqadına toxunmayıbdır. İncil, Tövrat və Quranın müəyyən isimlərini türk dilinə tərcümə elətdirmişdir. Nadir Şahın türk dünyası qarşısında mühüm xidmətlərindən biri də bu idi ki, iki türk xalqı Osmanlı və Səfəvilərdə məzhəb ayrılığına son qoymaq və düşmənçiliyi aradan qaldırmaq üçün hər iki məzhəbin qəbul etdiyi ortaq Cəfəri Sadiq məzhəbi təşrif edib. Bu barədə sonralar 19-cu əsr Azərbaycan tarixçisi və yazıcı Abbasqulu Ağa Bakıxanov təəssüflə yazırdı. Bu məsələ dəfələrlə Osmanlı sarayına təqdim edilsə də qəbul olunmadı. Bu gün Azərbaycanda İslam dini sahəsindəki bir çox islahat məhz Nadir Şahın adı ilə bağlıdır. Öz dövründə sünni və şiyələr arasındakı ifrat qarşıdurmaya son qoyduğu üçün onun düşmənlərinin də sayı çoxalır və elə qohumları Nadir Şahı sui-qəst təşkil edib onu öldürürlər. Məhəmməd Qulu xan və Salah xanın təşkil etdiyi sui-qəst, Şahın çadırında çoxsaylı bıçaq zərbələri alması və sonda Salah xanın onun başını kəsməsi ilə nəticələndi. Nadir Şah despot, qəddar bir hökmdar kimi yer edilib beynimizə. Bəs sizcə ölkələr fəth edən, imperiya quran bir hökmdar üçün bu normal bir hal deyil? Məgər İskəndər Makedoniyadan Hindistana qədər olan o boyda ərazini, Napoleon Avropanı, Cingiz Xan Asiyanın böyük bir qismini zurna balabanla, nağra ilə almışdı. Onlar da silah gücünə qan tökərək, vergilər alaraq tutmuşdu bu əraziləri. Belə dostlarım, yaxşısı ilə pisi ilə bu bizim tariximizdir. Tarixi unutmaqla, yaddan çıxartmaqla o dəyişməz. Və unutmayaq ki, keçmişi ilə fəxr etməyən millətin gələcəyi yoxdur. Dostlar, bir videonun daha sonuna gəldik. Növbəti videomuz Yecüc və Mecüc qövmə haqqında olacaq. Videonu sona qədər izlədiyiniz üçün hamınıza sonsuz təşəkkürümü bildirirəm. Bir sonraki videoda görüşmək ümidi ilə. Allah'a emanət olun.